Salam. Mühəndə bölge üçün bir neçə yeni siyasi prioritetlər səsləndirildi. Bu yeni yanaşmanın referen kimi səsləndirən ana tezi fikrimcə Blinkenin Azərbaycan-Ermənistan sülh danışıqları prosesi plan üzrə icra olunur fikridir. Əgər birlik plan üzrə gedirsə, deməli o plan var. Bununla belə Azərbaycan və Ermənistanla bağlı bir çox ölkələrin başqa plan və məqsədləri də olmamış deyil. Məsələ də elə bundadır. Blinkenin vasitəçiliyi ilə aparılmış Azərbaycan-Ermənistan danışıqlarında gündəmə gətirilmiş əməli reallıq Brüssel razılaşmasını qüvvəyə mindirir. Bu isə daha çox Amerika Birləşmiş Ştatlarının münaqişə tərəflərinə digər maraqlı tərəflərdən daha çox yaxınlaşması üçün real imkanlar yaradacaq. Eyni zamanda bu razılaşma Makronlu Fransanın 2020-ci ildə imzalanmış üçtərəfli sazişin icrasını reallaşdıran Rusiyanı və Zəngəzur dəhlizi ilə bağlı açıq təhdidlər və narazılıq löyəmətləri sərgiləyən İranı oyundan kənar vəziyyətdə qoya bilər. Amma bizim üçün əhəmiyyətli olan əlbəttə ki, ilk növbədə öz mövqeyimizdir, maraqlarımızdır. Azərbaycan prezidentinin, Ermənistan baş nazirinin və Amerika Birləşmiş Ştatları rəsmisi Blinkenin iştirakı ilə keçirilən jurnalistlər üçün təşkil olunmuş tədbirdə səsləndirdiyi fikirlər və yeni təklifləri düşünürəm mövqeyimizin ümumi mənzərəsini açmaqdadır. Belə ki, İlham Əliyev həmin görüşdə qeyd etdi ki, Azərbaycan Ermənistanla Lachin xankəndi yolunun başlanğıcında yoxlama keçid məntəqəsinin qurulmasını təklif edir. Belə bir keçid məntəqəsi eyni zamanda Zəngəzur dəhlizinin girişində və çıxışında da qurula bilər. Biz bu təklifi qeyri-rəsmi kanallar vasitəsilə Ermənistana artıq neçə müddətdir götürürük. İndi isə mən bunu rəsmi şəkildə səsləndirirəm. Elmanistan Respublikası isə bu məsələ ilə bağlı hələ də heç bir mövqe sərgiləməyib. Bizim ilkin təəssüratımıza görə Avropa və Amerika Birləşmiş Ştatları da bizim bu təklifi məntiqli sayır. Bu isə iki tərəfli münasibətlərin normallaşdırılmasında mühüm faktordur. İndi bu yeni təklif sizcə nə deməkdir? O demək deyilmi ki, Azərbaycan ikilidə danışılan və onun üçün prinsipal olan Zəngəzur dəhlizindən imtina edəcəkdir? Tələsməyin. Hüquqi baxımdan 2020-ci ildə imzalanmış üçtərəfli sazişdə əslində Zəngəzur dəhlizi ilə bağlı heç bir bənd və ümumiyyətlə Zəngəzur dəhlizi termini yoxdur. Azərbaycandan Naxçıvana maliyyəsiz daşınacaq mallar ilə bağlı razılaşma isə var. Və Ermənistan artıq 2 ildir ki, sənəddə qeyd ediləndən Azərbaycanın Naxçıvana maliyyəsiz yükləşmə imtiyazı olan reallığı ignor və inkar etməyə çalışır. İran isə ümumiyyətlə bu razılaşmanın icra olunmasını Ermənistanla öz arasında olan quru sərhədlərinin pozulması kimi qəbul edir və Azərbaycan az qala öz ərazilərində xarici ölkə üçün hərbi baza yaratmaqda ittiham edir. Rusiyanın da əlbəttə ki, Zəngəzur dəhlizi ilə bağlı öz planları var, amma məsələ əlbəttə ki, ilk növbədə Azərbaycanla bağlı olduğundan məni daha çox bizim mövqeyimiz maraqlandırır. Xeyr. Azərbaycan Zəngəzur dəhlizindən və bu ideyadan imtina etməyib. Sadəcə Ermənistanə yeni yanaşma təklif edib. Əgər Zəngəzur dəhlizi açılmasa, Ermənistan da o zaman Laçın dəhlizindən mənasız mal daşıya bilməyəcəkdir. Yəni Zəngəzur dəhlizi olmasa, Laçın dəhlizi də olmayacaq. Bu qədər sadə və bu qədər effektiv Azərbaycan bu bəyanatı ilə deyir ki, o Zəngəzur dəhlizində yaranacaq yoxlama keçid məntəqələrinə mane olmayacaqdır, amma Ermənistan da öz növbəsində Laçın-Xankəndí yolunda açılacaq yoxlama keçid məntəqələri ilə razılaşmalıdır. Diplomatik dildə bu yanaşmaya simmetrik yanaşma deyilir. Əgər Azərbaycandan Naxtəvanə daşınan mallar Ermənistanın nəzarətindədirsə, o zaman Ermənistandan da Xankəndinə daşınan mallar da mütləq Azərbaycanın nəzarəti altında olmalıdır və olacaq da və Avropa ilə Amerika bu mantiqi yanaşmaya yox deyə bilməz və demirdi. Amma bölgədə marağı olan digər ölkələrin də əlbəttə ki, bu yanaşmaya öz münasibətləri olacaq. Azərbaycan prezidenti Mühəndə İranla bağlı da kifayət qədər sərt və maraqlı açıqlamalar verdi. O deyib ki, İran tərəfi Azərbaycan səfirliyinə olunmuş baskının məsuliyyətini daşıyır və İranın rəsmi idarələrinin də bu terror aktının təşkilində əlləri var. İran polisinin və təhlükəsizlik orqanlarının gözləri qarşısında silahlı terrorçu İki iki dəfə səfirlikimizə daxil ola bilib. Bir vətəndaşımızı öldürüb, digər ikisini isə yaralayıb, ancaq onu səfirlikdən çıxardıqdan sonra polis həbs edib. Biz Şəffaf istintaq tələb edirik. Terrorçunun həbs edildikdən 2 il sonra İran kütləvi informasiya vasitələrinə müsahibə verməsi artıq onun rəsmi tarixlərlə əlbir olmasını sübut edir. Bu ölkə hüquq müstəvisində terror hadisəsini çox şəffaf şəkildə təftiş etməlidir. Bunu etməsə, bizim İranla münasibətlərimiz normallaşmayacaqdır.